İslam Əməkdaşlıq Təşkilatı Gənclər Forumunun Bakıda yerleşen Avrasiya üzrə regional mərkəzinin əməkdaşları koronavirusla mübarizəyə dəstək fonduna iyanə məqsədi ilə 3000 manat məbləğində vəsait götürüblər. Qərargahın Bakıda yerleşen regional mərkəzinin baş direktoru Elməddin Mehdiyev bildirib ki, ölkə əhalisinin təhlükəsizliyini təmin etmək məqsədi ilə dövlət tərəfindən görülən işlərə fərdi və kollektiv səviyyədə dəstək vermək ictimai məsuliyyət və ümumi maraq baxımından cəmiyyət üçün mühüm vəzifədir. Bu mənada Azərbaycanda akreditdə olmuş beynəlxalq təşkilat nümayəndəliyi kimi İslam Əməkdaşlıq Təşkilatı Gənclər Forumunun Avrasiya üzrə regional mərkəzinin beynəlxalq və yerli əməkdaşları bu məsuliyyəti bölüşərək Azərbaycanın bu qlobal təhdidə qarşı mübarizəsini tam dəstəkləyərək koronavirusla mübarizəyə dəstək fonduna aylıq əmək haqqlarının bir qismini iyanə olaraq götürüblər. Bu həm də ən yüksək qonaqpərvərlik səviyyəsi ilə əhatə olunan xarici diplomatik heyətlərin ölkəmizə vəfa borcudur.